Aliyə Həsən qızı Təmirazova. Cənab Prezident, yanvar ayının 23-də mən sizə ilk müraciətimdə bildirmişdim ki, bu cinayətin arxasında dövlət məmurları durub və Zakir Qaralovla Fuad Ələsgər bu cinayətə əl qoyublar. Yəni ki, imkan vermirlər ki, bu cinayət işləri öz hüquqi həllini tapsın. Sizə müraciətimdən sonra fevralın 1-də mənə məktub göndərirlər ki, yəni Bakı Şəhər Prokurorunda 146.2 və 313 maddə ilə xitam verilmiş cinayət işinə ləv ediblər və məktub göndərirlər ki, mənə buyurun ki, yəni Bakı Şəhər Prokurorunda istintaq davam edir. Bir də görürəm ki, aprelin 1-də məlumat alıram ki, güya ki, bu cinayət işini göndəriblər yenə də Sabahı rayon prokurorluğuna və orada da dayandırıblar. Mən sizə müraciətimdə bildirmişdim ki, bu Fuad Ələsgərovun, Zakir Qaralovun növbəti oyunudur. Buyurun, baxın, yəni ki, fevralın 1-də cinayət işini qaldırıblar. Heç bir istintaq hərəkətləri aparılmıb bu ərzində. Bir də görürəm ki, cinayət işini göndəriblər Sabahı rayon prokurorluğuna. Həmin o prokurorluğa ki, ilk gündən bu cinayətdə maddi marağı var və Sabahı rayon prokuroru Şirxanat Gözəlov məni dəfələrlə küçədən oğratdırıb, dəlixanaya apatdırıb. Cənab Prezident, açıq-aşkar hüquq mühafizə və prokuror orqanları, hətta cinayətkarlarda sizin və birinci vitse-prezidentin adından istifadə edərək deyirlər ki, güya ki, onlar sizin qohumlarınızdırlar və bu cinayətlər siz örtbasdır edirsiniz. Amma mən inanmıram ki, Mehriban xanım xoşməramlı səfir olaraq bir qadına, anaya qarşı belə haqsızlıq eləsin. Mən sizdən bir daha xahiş edirəm, cənab prezident, sizdən də Mehriban xanımdan da bir ana, bir Azərbaycan Respublikasının vətəndaşı, qadın kimi sizdən xahiş edirəm, 9 il ərzində mənə qarşı haqsızlıq, ədalətsizlik edənlər, 9 il ərzində 9 dəfə prokurorluğun qərarı ilə olduğu halda, bu cinayətkarlar hamıya bəlli olduğu halda niyə öz hüquqi həllini tapmır? Hətta cənab prezident, baş prokurorun istintaq nəzarət idarəsinin rəisi də mənim suallarıma cavab tapa bilmədikdə üzr istəyirəm, məni küçə söyüşləri ilə təhqir etmişdi. İndi də yazır ki, oğlunuzun mənə məktub göndərirlər ki, Göyük Həsən Sultanzadənin əməllərində və digərlərinin əməllərində cinayət tərkibi yoxdur. Pəs mən sizdən xahiş edirəm, cənab prezident, bu sualı verin Zakir Qaralova, Fuad Ələsgərova, həmin o istintaqa nəzarət idarəsinin rəisi Nazim Abbasova ki, bu qadını küçədən kim iki dəfə oğrayıb aparıb dəlixanaya və bu qadının evinə Fövqəladə Hallar Nazirliyinin texnikası ilə kim daxil olub onun evindən pullarını, evlərinin sənədlərini və qızıl ziniyyət əşyalarını oğrayıb aparıb. Mən sizdən hardıq dərəcədə xahiş edirəm. Mən indi elə vəziyyətdəyim ki, cənab prezident, mən də intihar eləsəm, ondan sonra siz bu cinayət işini öz nəzarətinizə getirəcəksiniz. Mən sizdən və birinci vitse-prezidentdən bir daha xahiş edirəm, bu qansuzluğa, bu ədalətsizliyə son qoyun. Cənab Boğaza doymuşuq, bu rüşvət xorluq, açılmayan cinayətlər də yoxdur. 9 ildir ki, bu cinayətlər niyə açılmır? 6 dəfə məni Zakir Qaralov, Rüstəm Usufov 8 dəfə qabıl etsələr də açıq-açıq bildirirlər ki, bu cinayətkarlar Oktay Şirəliyevin, Kemaləddindən, Faik Tağzadə, Mahir Muradov, hətta güya ki, sizin də göstərişinizdə bu cinayətlər örtbasdır edir. Siz dediniz ki, həmin adamlar, yəni qarşı tərəfdən biri də sizin oğlunuzdur. Bəli. Adı hallandırırlar ki, bunlar prezidentin qohumları, prezidentin və xanımın qohumlarıdır. Siz bir yaxını kimi bilirsiniz, onun qohumluq əlaqələri varmı? Yox, absolutno. Məsələ ondadır ki, mən Ayda İmanquliyevanın dayısı gəlini olmuşam və mənim oğlum da onun dayısı nəvəsidir, o bursa Muradla. Amma məsələ ondadır ki, bu adamlar 3 yaşından atasız böyüyüblər anaların himayəsi altında. Nə Mehriban xanım, nə də rəhmətli Ayda xanım bu adamları heç vaxt görməyib və tanımırlar. Absolutno. Mən onun da şahid olmuşam ki, Mehriban xanım hətta bunların soy adını belə bilmir. Çünki Mehriban xanım mənim bir nazirin qabını göndərəndə onların bu soyadlarını bilmirdi. Amma indi bu adamlar, amma mənim və nənəsinin xahişi ilə Mehriban xanım bunları işlə təmin edib. Bilməyə, görməyə.
Məni göndərib, başa düşürsünüz. Amma indi bu həkimlər rüşvət alıblar, Sabahiran prokuroru külli miqdarda rüşvət alıb. Yəni sənədlər, sübutlar var. Bu cinayətkarların, rüşvətxorların cinayətlərini örtbasdır etmək məqsədi ilə bu Mehriban xanımın adından istifadə edirlər. Həm də bir deyin, deyə bilərsinizmi? Həkimlər də Mehriban xanımın qohumudur. Sabahiran prokuroru da Mehriban xanımın qohumudur. Polislər də Mehriban xanımın qohumudur. Nə oldu bu? Bu dənə şəbəkədə cinayət işi, cinayət törənlər hamısı Mehriban xanımın qohumudurlar.